Prezident İlham Əliyev oktyobrun 19-da Slovakiyanın xarici işlər və Avropa naziri İvan Kartoçku qəbul edib. Görüşdə Azərbaycanla Slovakiya arasında iki tərəfli münasibətlərin inkişafından məmnunluq ifadə edildi. Siyasi təmasların fəal şəkildə olduğu bildirildi. Bu baxımdan qarşılıqlı səfərlərin əhəmiyyəti qeyd olundu. Slovakiyanın xarici işlər və Avropa naziri İvan Kartoçk ölkəsinin Azərbaycanı iqtisadi əməkdaşlıq üçün yaxşı imkanlara malik olan bir ölkə kimi qəbul etdiyinə vurğuladı və bildirdi ki, Slovakiya tərəfi Azərbaycanla iqtisadi, SADƏLA GƏLƏRİN İNKİŞAF İSTİQAMƏTİNDƏ SƏYRLƏRİN PREZİDENT İLHAM ƏLİYEV TƏRƏFİNDƏN DƏSTƏKLƏNMƏSİNƏ BÖYÜK ƏNƏM VƏRİR. QONAQ İQTİSADİ ƏMƏKDAŞLIĞIN GENİŞLƏNDİRİLMƏSİ İLƏ BAĞLI HÜQUQU BAZAN TƏKMİLLƏŞDİRİLMƏSİNİN ƏHƏMİYYƏTİNİ TOXUNDU. İVAN KARTÇOK SLOVAKİ ŞİRKƏTİNİN AZƏRBAYCANIN İŞXALDAN AZAD EDİLMİŞ ƏRAZİLƏRİNDƏ QURUCULUQ VƏ YENİDƏN QURMA LAYİHƏLƏRİNDƏ YAXINDAN İŞTİRAK ETMƏKDƏ MARAQLI OLDUQLARINI BİLDİRDİ. QONAQ QEYD Söhbət zamanı Azərbaycanla Avropa İttifaqı arasında əməkdaşlıq və ikitərəfli münasibətlərin perspektivləri ilə bağlı fikir mübadiləsi aparıldı.